Talışlar da mənim qardaşımdır, Kürdlər də, Lahıcılar da, Ləzgilər də, Avarlar da və bunu heç bax özümdən ayırmamışam. Onlar da bizi özlərindən ayırmasınlar. Biz bu torpağın övladlarıyıq. Bu torpaqdan çıxmışıqsa hamımız, deməli Azərbaycan övladıyıq. Kimsə kimdənsə incik düşübsə, Azərbaycanı tərk eləyibsə, bunu haqq vermir ki, öz incikliyini biruzə vermək xatirinə bir ölkəni söysün, qaralasın. Biz deyə bilmirik, öz adımızı deyə bilmirik ki, mən türkəm. Mən deyirəm, Azərbaycanlıyım. Yaxşı, əgər mən Azərbaycanlı deyirəmsə, onda bu haradan çıxdı? Sən deyirsən ki, mən yox, mən Azərbaycanlı deyiləm, talışam. Axı, bu torpaq Azərbaycan torpağıdır. Axı, bu Fəxrəddin Abbasada nə istəyir axı? Pis şey istəmir ki, muxtariyyət istəyir. Yox, muxtariyyət istəmir o. O deyir ki, bu ərazini Azərbaycandan qoparıb birləşdirmək İrana.